bu işim avtoportretimdir. Düzü biraz fərqlidir bilirəm. Yəni üzüm görünmür. Amma əslində mən üzümün nəyə oxşadığını bilmirəm. Necə göründüyünü bilmirəm. Əsl üzümün. Ona görə görmədiyim bir şeyləri necə çəkim, onu da bilmirəm. Çünki portret deyiriksə, nəticədə də üz lazımdır ora. Mən bunu çəkdim, bilmirəm necə qəbul olunacaq, necə olacaq. Çünki çəkə bildiyim maksimum portret bu qədərdir. Dünyaya baxdığım gözlərdən başqa onunla əlaqə qura biləcəyim başqa bir şey yoxdur. Gülləri çox sevirəm çəkməyi və bu da onlardan biridir. Canlı rəngləri var, çox sevirəm o rənglərdə işləməyi. Bu dərsdən kənar bir işdir özüm üçün, yəni özüm seçib çəkmişəm, özüm qərar vermişəm. Daha isti rənglərdən istifadə olunub. Daha rəngarəng rənglərdən istifadə olunub. Həsən Cavid, 26 yaşım var, tələbəyəm Rəssam Akademiyasında. Quliyeva Nərmin, 26 yaşım var, 4-cü kursda oxuram Rəssam Akademiyasında. Mən xəstələrimin ilk illərində yataq xəstəsiydim və mənə başımı qatmaq üçün, yəni vaxtı keçirim deyə rəng karandaşlar, nə bilim boyama kitabları və s. bu kimi şeylər valideynlərim gətirirdilər, alırdılar. Belə başladım və mən orta məktəbdə oxuyanda onun kursuna getdim. Uşaqdan bəri məşğul oluram, çox sevdiyim sahə idi. Universitetə gec girsəm də fikirləşdim ki, alınacaqdır. Atam mənim memarlıqda oxuyub, onun həmişə çəkdiklərinə baxırdım, xoşuma gəlirdi. Əsasən mən xoşlayıram fikirləri təsvir etməyi. Janrlar müxtəlifdir, eləsi var mənzərə xoşlayır, eləsi var natürmort xoşlayır, eləsi var postanovkalar xoşlayır. Məndə də fikir çəkməyi xoşlayıram. Fikirləri kətana köçürməyi xoşlayıram. Əslən gülləri çox sevirəm çəkməyi. Sonra pop art üslubunu sevirəm. Abstrakt üslubunu sevirəm. Yəni daha çox canlı rənglər olsun. Qrup yoldaşlarımla əslində mənim münasibətim çox yaxşıdır. Çünki düzdür, təzə gələnə biraz kiçik bir adaptasiya mərhələsi olur. Onda da mən deyərdim ki, onların mənə adaptasiyası daha çox lazım oldu. Çünki yəni mən görürəm sağlam insanları, onlar 50 insanla bir müddət bu qədər uzun müddət bəlkə də olmayıblar heç vaxt indiyənə qədər. Onların mənimlə adaptasiyasına biraz vaxt lazım oldu. Mənim isə psixoloji cəhətdən biraz kiçik bir adaptasiya lazım oldu. Amma indi mən elə deyərəm ki, məsələn, mənim əllərimdə problem varsa, ayaqlarımda problem varsa, bizdə sinifdə 13 nəfərik, 26 dənə ayağım var, 26 dənə əlim var, yəni o formada. Mən nə isə deməyimə ehtiyac belə qalmır. Yəni daha özünüz də gördünüz ki, mən isə bir şey istədiyim sadəcə xahiş edirəm, onları o dəqiqə həyata keçirirlər, çox sağ olsunlar. Əsas çətinlik ola bilər kətanda, çünki onlar daha böyük kətanlarda işləyə bilirlər. Mən daha biraz, düzdür çalışıram onu çox bilindirməyim, yəni çox arada fərq olmasın. Mən də ilkələrdə işləyirəm, amma aradasa biraz çətinlik olur. Yəni bir amma belə hər şeyi eləməyə çalışıram. Mən əvvəllər də yəni belə çıxanda baxırdılar, üstündən neçə il keçib, 5-6 il keçib, dedim bəlkə insanlar öyrəşmiş olardı. Çünki mən hiss edirəm ki, mənlə bərabər aktivliyi olan, daha çox insan içində çıxan ərliyi olan insanlar da artıblar. Əvvəlki kimi deyil. Fikirləşirdim ki, bəlkə öyrəşirlər, amma görürəm ki, hələ də biraz belə yad planetli kimi baxırlar, yəni nə bilim, pis çıxmasın, qəfəsdə olan heyvan kimi baxırlar, amma biraz da biz tərəfdən baxmaq lazımdır. Çünki buradan baxanda da onlar gülməli görünürlər. Yenə deyim, bu ortaq məsələ deyil ki, insanlar baxırlar. Baxmanı və bəzi insanlar biraz irəli gedib, heç soruşmadan, dindirmədən, heç salam belə vermədən qucağına qəpik atanlar olur. Belə şeylər olur.
Dedim ki, buna da artıq öyrəşmişik. Hətta bəzən deyir ki, bir bax, çağırır həmlədən, deyir ki, bir bax, gör, mən dilənçiyə oxşayıram, sən hansı dilənçindən də belə telefon görürsən, ya bu viddə dilənçi görürsən də sən. Ən böyük uğurlarımdan biridir ailəm, çünki onlar mənə həmişə dəstəkləyiblər. Baxmayaraq ki, bura 7 ildən sonra daxil oldum, amma onlar mənə həmişə dəstəkləyiblər. Hətta mən əslində 3-cü kurs olmalıydım, çünki bura verəndə hazırlaşmamış girmişdim, özümü yoxlamaq üçün. Yəni, onlar da mənə dedilər ki, narahat olma, girməsən problem deyil. Yəni, belə. Onlar həmişə məni dəstəkləyirlər. Ən çox mən razı, belə deyək ki, başa düşən deyim, yəni necə deyim, yəni belə mən başa düşməyə çalışan anamdır. Belə mən o vaxt mən rəssamlıq deyim kursuna gedirdim, orta məktəbdə oxuyanda 4 il getdim. Onda yəni hər gün məni aparıb gətirirdi anam. Mən onda əsa ilə gedirdim, avtobusa kömək edə bildirib düşürdü. Elə vaxtlarım olub ki, onda arabam olmayıb, arabaya mən sonradan keçdim. Onda özü məni elə bir qucağında qaldırıb, ora qoyub, bura qoyub. Amma mən həmişə çalışam öz işimi özüm görüm. Yəni, heç kimə demirəm ki, kömək eləyim falan. Belə də, yəni ki, ümumiyyətlə dediyim kimi çox aktiv biriyəm və əlilliyi özümə götürmürəm ki, yəni ki, çox yerdən özümü təcrid eləmirəm. Yəni, işləyirəm, kurslara gedirəm, yarışlara gedirəm, təhsil alıram. Mən özümü buna görə təcrid eləmirəm çox. Heç bir əlilliyi heç vaxt heç kimə heç bir problem yaratmır. Sadəcə, mən əvvəl də demişdim ki, istənilən əlilliyi olan insan öz əlilliyini bir müddət sonra unudur. Çünki insan elə bir xasiyyətdədir ki, hər şey adaptasiya ola bilir və hər şeyin yolunu tapır. Əgər sən deyək ki, qolların yoxdur və sən bir stəkan su içmək istəyirsənsə, sən bunu başqa cürdə içə bilərsən. Mütləq bunun yolunu tapacaqsan.